Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Bir son dəqiqə xəbərini diqqətinizə çatdırmaq üçün xüsusi buraxılışla qarşınızdayıq. Studiyada Aytən İsmayılovadır. Milli Məclisin deputatı Fazil Mustafa Bakıda yaşadığı evinin qarşısında güllələnib. Evinin qarşısında silahlı hücuma məruz qalan millət vəkilinə bir neçə dəfə atəş açılıb, o iki güllə yarası alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hazırda əməliyyat istintak qrupu hadisə yerindədir. Hücumu törətməkdə şübhəli bilinən şəxs və ya şəxslərin axtarışı davam edir. Qeyd edək ki, Fazil Mustafa 1965-ci ildə Naxçıvan şəhərində anadan olub, o 3, 4, 5 və 6-cı çağırış Azərbaycan Milli Məclisinin deputatıdır. Əldə etdiyimiz məlumata görə deputat sağdır. Bir daha diqqətinizə çatdırırıq. Milli Məclisin deputatı Fazil Mustafa Bakıda yaşadığı evinin qarşısında güllələnib. Evinin qarşısında silahlı hücuma məruz qalan millət vəkilinə bir neçə dəfə atəş açılıb, o iki güllə yarası alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hazırda əməliyyat istintak qrupu hadisə yerindədir. Hücumu törətməkdə şübhəli bilinən şəxs və ya şəxslərin axtarışı davam eləyir. Qeyd edək ki, Fazil Mustafa 1965-ci ildə Naxçıvan şəhərində olub. O 3-cü, 4-cü və 5-ci, 6-cı çağırış Azərbaycan Milli Məclisinin deputatıdır. Əldə etdiyimiz son məlumata görə deputat sağdır. İrəliyən dəqiqələrdə ən son xəbərləri yenidən diqqətinizə çatdıracağıq. Odur ki, Baku TV-ni izləmədə qalın. Xüsusi buraxılış izlədiyiniz diqqətiniz üçün təşəkkür edirik.